Bu ildən aqrar sahədə yeni subsidiya mexanizminin yaradılması haqqında fərmana dəyişikliklər qüvvəyə minir. Fərmandakı yeniliklər fermerlərə ödənilən subsidiya vəsaitlərindən istifadənin əhatə dairəsini genişləndirir. Yeniliklər nələrə ehtiva edəcək? Bu ildən aqrar sahədə yeni subsidiya mexanizminin yaradılması haqqında fərmana dəyişikliklər qüvvəyə minir. Dəyişikliklərə əsasən, ölkəmizdə əkin subsidiyaların əhatə dairəsi genişləndirilir. Əgər buna qədər fermerlər onların kartına köçürülmüş əkin və məhsul subsidiyasından yalnız gübrə, toxum, tinç və digər kənd təsərrüfatı istehsal vasitələrinin alınmasına istifadə edə bilirdilərsə, artıq bu vəsaitdən həm də torpaq analizlərinin qid dəyərinin ödənilməsinə, eyni zamanda bağlarda quraşdırılan suvarma sistemlərinin və dirəklərin quraşdırılmaq üçün sərf olunan vəsaitin ödənilməsi üçün istifadə edə biləcəklər. Fərmanda nəzərdə tutulan daha bir yenilik aqrar təyinatlı kredit ödənişlərinin mexanizmin təkmilləşdirilməsi ilə bağlıdır. Əgər əvvəllər fermer kənd təsərrüfatı təyinatlı kredit götürürdüsə, öz kartına köçürülmüş subsidiya vəsaitinin zəmanət kimi istifadə olması üçün Aqrar Kredit və İnkişaf Agentliyindən məktub alırdı, xüsusi məktub alırdı. İndiki halda isə fermerin razılığı olarsa və ona kredit ayıran bank tərəfindən Aqrar Kredit İnkişaf Agentliyindən müraciət olarsa, agentlik artıq zəmanət məktubu əvəzinə həmin fermerin elektron bəyannaməsinə və eyni zamanda ödəniləcək subsidiya məbləğinə çıxışını elektron qaydada təmin edəcək. Tətbiq olunan başqa dəyişiklik isə vahid əkin sisteminin subsidiyalaşdırılması ilə bağlıdır. Vətəndaşlar kiçik pay torpaqlarında təbii ki, əkin apararkən ciddi nəticə əldə edə bilmirdilər. İndiki halda isə əgər vətəndaşlar öz pay torpaqlarını könüllü şəkildə birləşərək vahid bitkinin əkilməsi barədə razılıq əldə edərlərsə, artıq onlara ödənilən subsidiyanın miqdarında müəyyən artımlar nəzərdə tutula bilər. Müvafiq qaydalar işləndikdən sonra vahid əkin sistemində dəyişikliklər praktik olaraq qüvvəyə minəcək deyə Vüqar Hüseynov qeyd edib. Şəhla Puladova, Xəzər Xəbər. Göyçayın kəndlərini